Salam, hər vaxtınız xeyir olsun. Azad İnşaatın dəyərli izləyiciləri. Bu günlər Sumqayıt layihəsində təmiri bitmiş mənzilin sizə təqdimatını edəcəm. İlk öncə onu sizə vurğulayım ki, 1 kvadratı 380 manata təmir olunub. Bu təmirə daxildir, ya daha doğrusu bu kvadrata daxildir təmiri materialları, ustası və fərqli qüvvəsi. Hal-hazırda, dəyərli izləyicilər, mənzilin hol hissəsindəyik. Tavan sistemi rey sisteminə yığılıb, işıqlandırması tam olaraq ideal vəziyyətdədir. Dəyərli izləyicilər, üzbözdə sanuzel qovşaqdır. Həmən qeyd etdiyim qiymətə tam olaraq sanuzel qovşaqda olan bütün aksesuarlar daxildir. Döşəmə kermaqranitdən yığılıb və isti polla təchiz olunub. Daxil oluruq qonaq otağına. Qonaq otağında da gördüyünüz kimi divar kağızlarından tam olaraq döşəmə, laminat, hər bir şey özü tamamlayır. Və əlavə onu da qeyd edim ki, çılçıraqlardır, pərdədir. Bu qiymətə daxildir. Azad İnşaat olaraq biz tərəfdən müştəriyə hədiyyədir. Növbəti otağı mən sizə göstərim. Burada həmçinin böyrəç nəzərdə tutulmuş yataq otağıdır. Yataq otağı da həmçinin pərdələrdir, çılçıraqlardır. Qeyd etdiyim kimi müştəriyə hədiyyə olunub. Əsas nəyə vurğulayım? Əsas odur ki, qapılardır, bir də ki, ruçkalar, rozetkalardır. Tam olaraq bir-birini tamamlayır. Bura uşaqlar üçün nəzərdə tutulmuş bir yataq otağıdır. Burada qeyd etdiyim kimi həmçinin həmən qiymətə daxil olaraq çılçırağı hədiyyədir. Və sonda mətbəx hissəsidir. Mətbəx hissəsi də bir geniş mətbəxdir. Tam olaraq istipoldur döşəmə. Gördüyünüz kimi mətbəx mebelinə qədər yıxılır. Yığılır və qiymətə daxildir. Dəyərli izləyicilər, sonda da onu deyim ki, siz də evinizi təmir etdirmək istəyirsinizsə, güvənc yeri Azad İnşaat. Zənglərinizi gözləyirəm, diqqətinizə görə minnətdaram.